Ötən ilin son gecəsi idi, yağışlı gecə idi. Teatrda Dante'nin yubileyi gedirdi. Asılqanda işləyən qadın dağınıq vərəqləri götürəndə gözünə ilk olaraq Gürcü familiyası sataşır. Bu, hər hansı bir hekayədən parça deyil. Xalq yazıçısı Anarın hekayələrinin adından yaranan cümlədir. Martın 14-ü görkəmli yazıçımızın 80 yaşı tamam olur. Keçib getdi 100 il, 1000 il, keçib getdi 10 il, son il. Keçib gedir son ay, son gün, son dəqiqə, son saniyə. Əsim əsim əsir səsim. Axı əsir səsim niyə? Mən əsrimin əsiriyəm. Mən əsrimin əsəriyəm. Anar, xalq şairləri Rəsul Urza və Nigar Rəfibəylinin əsrimizə bağışladığı şah əsəridir. Söz içində göz açan ustad yazıçı, ötən əsrin 60-cı illərində ədəbiyyata gəlsə də, zəngin yaradıcılığı yalnız dövrünü deyil, zamanı əhatə edir. Nəsr, Anar yaradıcılığının əsas hissəsini təşkil edir. Ağ Liman, 5 mərtəbəli evin 6-cı mərtəbəsi, Macal, Dantinin yubileyi, Əlaqə, Otel otağı, Ağ Qoç, Qara Qoç, Göz muncuğu, Asılqanda işləyən qadının söhbəti, Mən, Sən, O və Telefon. Gürcü familiyası, Qırmızı limuzin, Vahimə, Yaxşı Padişahın nağılı və başqa povest roman hekayələri 30-dan çox dilə çevrilib. Yazıcı yalnız əsərləri ilə yeni qəhrəmanlar yaratmır, həm də xalqımızın mənəvi sərvətləri sayılan Dahi Üzeyir Hacıbəylinin, Cəlil Məmmədquluzadənin, Hüseyin Cavidin, Nazim Hikmətin, Ənvər Məmmədxanlının, Səttar Bəhluzadənin, Mircavadın və neçə-neçə şəxsiyyətlərin irsinə işıq tutdu, onları tamaşaçılara, oxuculara daha yaxın etdi. Anar ssenarisini yazdığı Dədə Qorqud filmi ilə, Dədə Qorqud Dünyası adlı tarixi etnografik essesi ilə milli kimliyimizi özümüzə qaytardı. Onun Azərbaycançılıq haqqında düşüncələri xalqımızın tarixinə yeni səhifə açdı. Axı, tarix onun üçün adi rəqəm sırası deyil, Allahın səbridir. Yurdumuzun başına çox bəlalar gəldi. Bu meydanda çox igidlərimiz qırıldı. Amma tamam qırılıb qutarmadıq. Hələ varıq. Olacağıq, qalacağıq, artacağıq. Yazışının keçən ilin son gecəsi, Qaravəldi, Adamın Adamı, Şəhərin Yay Günləri, Səhra Yuxuları, Təhminə və Zaur və digər piyesləri yalnız Bakıda deyil, İstanbul, Moskva, Kişinyov, Kazan daxil olmaqla bir çox şəhərlərin teatrlarında səhnə həyatı yaşayıb. Onun 1962-64-cü illərdə Moskvada ali ssenari kurslarını bitirməsi bədii fikirlərinin kino lentinə alınması ilə nəticələndi. Yazıçının ssenariləri əsasında çəkilən Torpaq, Dəniz, Od, Səma, Gün Keçdi, Dədə Qorqud, Ötən ilin son gecəsi, İmtihan, Əlaqə, Dantenin yubileyi, Təhminə, Otel otağı, Cavid ömrü, Süpün səfiri filmləri bugün də sevilə-sevilə baxılır. Yazıcı özü də rejissor kimi Üzeyir ömrü, Qəm pəncərəsi filmlərinə quruluş verib. Heç bir təyyarə. Heç bir gəmi insanı özünü özündən uzaqlaşdıra bilməz. Lap dünyanın o başına getsən də. Öz keçmişindən ayrıla bilməzsən. Anarın qəhrəmanları həmişə tənhadır. Qəm pəncərəsindən dünya ilə əlaqə qursalar da yenə təkdirlər. Çünki onlar dərdlərini car çəkərək. Söyləmirlər, ürəkləri ilə planetdə baş-başa qalırlar. Anlamaq dərdi onları ağrıtsa da, onlar əriyib yerə qarışmırlar. Əksinə, heç kəsin görə bilmədiyi 6-cı mərtəbəyə qalxırlar.
Bu qəhrəmanların hər biri oxuculara yaxın uzaq olsa da, onlar üçün doğmadır. Mən qəhrəmanlarımı müsbət və mənfiyə ayırmıram, amma ki, bütün insanları da ayırmıram mənfiyə, müsbətə. Həmişə fikirləşmirəm ki, bəzi insanlarda müsbət cəhətlər çoxdur, mənfi cəhətlər də var, azdır. Bəzilərində əksinə mənfi cəhətlər çoxdur, müsbət cəhətlər daha azdır. Ona görə də mənim qəhrəmanlarımda da belə müsbət cəhətlər də var, mənfi cəhətlər də. Xalq yazıçısının dünya ədəbiyyatında və ölkəmizin ictimai həyatındakı mühüm rolu dövlətimiz tərəfindən hər zaman qiymətini alıb. Əməkdar incisənət xadimi, dövlət mükafatı laureatı İstiqlal Ordeni, Şöhrət Ordeni, Şərəf Ordeni, Heydər Əliyev mükafatı və 80 illik yubileyi ərəfəsində Azərbaycan Respublikası Prezidentinin fəxri diplomuna layiq görülməsi ona olan diqqətin, ehtiramın bariz nümunəsidir. O, 80 ildir ki, bir ömrə bir əsrə sığmır. Axı, ziyalı yalnız öz həyatını yaşamır. Anar sözü ilə həyatımıza işıq tutur və əslində belə bir ömrü yaşamaq heç də asan deyil. Onu yaşadan yaradıcılığı ilə yanaşı, sözsüz ki, həyat eşqinin olmasıdır. Ümidim yox idi ki, mən bu yaşa gəlib çatacağım, amma indi Allahın görünür iradəsi də hər şey Allahdan asılı. Lazım bilib ki, mənə yaşatsın. Allah mənə bir 10 ildə ömrü versin, çox dömürəm. 10 ildə ömrü versin, çünki bizim ilə yalçılarımız var ki, 90 yaşındadırlar, məndə ümid yaradır ki, demək 90 yaşda, yaşa da çatmaq olar. Ona görə bir 10 il ümid versin mənə ki, bütün düşündüyüm şeyləri, niyyətlərimi, planlarımı həyata keçirdim, yaradıcılıq planlarımı. Bir də bu vaxt, bu 10 ildə heç bir itkim olmasın, nə qohum qardaşdan, nə dostlardan, nə xalqımdan. Və ən böyük arzum da həmişə deyirəm ki, indi bu 10 ilin içində ya daha tez istəyirəm olsun ki, Qarabağ məsələsi həll olunsa və mən heç olmasa bir dəfə də Şuşana gedim, görüm. Dünya və Azərbaycanın mənəvi irsinə böyük töhfələr verən xalq yazıçısı Anara can sağlığı arzusuyla Üdvə Heydərova, Fərhad Quliyev, Ruslan Həsənov, Mədəniyyət Xəbərləri.